Xoş gördünüz Azərbaycan Bey. Milli Şura 20 sentyabrda miting keçirməyi planlaşdırır. Siz fərd və parti olaraq mitingdə iştirak etməyi düşünürsünüzmü? İştirak etməyəcəyik. Birincisi, bizə mitingə dəvət göndərilməyib. İkincisi, bizim əvvəldən hər zaman şərtimiz olub. Şərtimiz yox, ümumiyyətlə, müxalifətin bir inteqrativ şəkildə miting keçirməsinin tərəfdarı olmuşuq. Amma məsləhətləşmədən, heç kimlə bir söhbət aparmadan Milli Şura miting təyin edib və özü də keçirir. Yəni, bu, müəyyən adamların maraqlarına xidmət edir. Onun üçün də qatılmaq fikrimiz yox idi. Amma təbii ki, miting olmalıdır, miting keçirilməlidir və Azərbaycan xalqı əslində mitingə də hazırdır. Amma Azərbaycan xalqı eyni zamanda birlik görmək istəyir. Müxalifət arasında bir çəkişmə görmək istəmir. Amma hətta deyək ki, biz kənar, müəyyən indi yurdla bizim aramızda müəyyən çəkişmələr var. Digər siyasi partiyalar var. Digər güclü siyasi liderlər var. Vətəndaş cəmiyyəti təşkilatları var. Ümumiyyətlə, keçmişdə də elə Milli Şuranın üzvü olan təşkilatlar var. Onlarla da heç bir məsləhətləşmə aparılmır. Onlar da sadəcə olaraq miting təyin olunur. Siz də gəlin, burada iştirak edin. Və bugün heç kim deyə bilməz ki, mən bir mənalı olaraq Azərbaycan xalqının müxalifət lideriyəm, hər kəs mənim ətrafımda cəmləşməlidir, təmərküzləşməlidir. Belə bir lider ortada yoxdur və heç kim də bunu adına götürməsin. Amma zorən öz adlarına çıxmaq istəyirlər, onun üçün də yəqin ki, digər siyasi partiyalar və qüvvələr də həmin mitingə qatılmayacaq. Mən bunu Azərbaycan üçün ümumi xalq mitingi hesab etmirəm. 2018-ci ildə müddəçildə prezident seçkiləri yaxınlaşır. Siz də bir müxalifət partiyası olaraq seçkilərdə iddianız irəli sürəcəksinizmi? Bununla bağlı artıq fikrimizi bildirmişik ki, Azərbaycan Xalq Cəbhəsi partiyası olaraq 2018-ci il prezident seçkilərində iştirak edəcəyik. 2018-ci ili siyasi dəyişiklik ili elan etmişik. İştirak edəcəyik, amma eyni zamanda biz digər siyasi qüvvələrlə, partiyalarla da danışıqlara hazırıq və hesab edirik ki, elə 2018-ci il prezident seçkilərinə hazırlıq elə bugündən də başlamalıdır. Əsasən, müxalifət bir ay, iki ay qalmış seçkilərə fəallaşır. Ya vahid namizəd ortaya atılır və yaxud hər hansı bir məsləhətləşmələr. Amma biz bugün məsləhətləşmələrə hazırıq və düşünürük ki, 2018-ci il Azərbaycan xalqının Azərbaycan müxalifətinə verdiyi son şans olacaq. Ondan sonra artıq mövcud olan liderlərin heç birisi Azərbaycan xalqının adından danışmaq səlahiyyətinə malik olmayacaq. Sentyabr ayında bəzi əfərmanlar oldu. Məsələn, Aleksandr Lapşin azadlığa buraxıldı. Nardan hansələrində həbs olunan 16 nəfər azadlığa buraxıldı. Sonra Turan İnformasiya Agentliyinin direktoru Mehman Əlinin həbs qərarı dəyişdirilir, ev tutanına buraxıldı. Və ondan sonra prezident Amerika'ya BMT-yə səfər etdi. Yəni, bunu nəyə əlaqələndirirsiniz? Təbii ki, bütün məhbuslar azad olunmalıdır. Və bu, iqtidarın müxalifətin maraqlarına xidmət etmədən həmin günahsız vətəndaşların maraqları çərçivəsində azad olunmalıdır. Amma əfsuslar olsun ki, bugün siyasi məhbuslar mövzusu həm müxalifət, həm iqtidar üçün bir siyasi gündəm məsələsidir, bir siyasi xal məsələsidir, bir siyasi mübarizə məsələsidir. Hər ikisi öz xeyrinə istifadə etmək istəyir. Zərər çəkən isə siyasi məhbuslardır, onların valideynləridir, onların bacıları, qardaşlarıdır, qohum əqrəbasıdır. Onun üçün də siyasi məhbuslar üzərindən planlar qurmaq, siyasət yürütmək yaratmaz bir məsələdir. Beynəlxalq aləmin müəyyən təzyiqləri oldu və təbii ki, adını çəkdiyiniz insanların azad olunmasında beynəlxalq təzyiqin müəyyən rolu oldu. Və Azərbaycan hakimiyyəti də həmin çərçivədə öz maraqlarını düşünərək onları azad etdi. Və bu azad etmə davam edə bilərdi. Çünki Azərbaycan hakimiyyətinə siyasi təzyiqlər artır və onlar da həmin o siyasi təzyiqləri yüngülləşdirmək üçün və yenidən həmin beynəlxalq təşkilatlar tərəfindən sağ olun ki, buraxdınız, rəliyə addımdır, çox gözəl, bunu dəyərləndirik və s. sözlərini eşitmək üçün buraxmaqda davam edəcəkdilər. Amma mənə belə gəlir ki, artıq həmin məhbusların azad olunması qapısı bağlandı. Bir səbəb var, məsləhətləşmədən, Azərbaycanın siyasi politikasını düzgün əməlli müzakirə etmədən mitingin təyin olunması. Miting təyin olundu və deyildi ki,
məhbusların azad olunması üçün miting keçiririk. Və bu gün Azərbaycan xalqından soruşmaq lazımdır. Qoy jurnalistlər də sual versin, hər birimiz düşünək. Məhbusların azad olunması üçün mitingin keçirilməsi onların azadlığı demək deyil. Əksinə, artıq kim azadlığa buraxılacaqdırsa, mitingə görə buraxılmayacaq. Çünki mitingdən sonra buraxılsa, İlham Əliyev düşünə bilər ki, demək, İlham Əliyev daha doğrusu düşünə də bilər və yaxud deyilə bilər ki, vadar oldu ki, mitingdən qorxub siyasi məhbusları azadlığa buraxdı. Əslində, mitingin keçirilməsi siyasi məhbusların açılan qapısının bağlanması anlamına gəldi. Amma bu demək deyil ki, mən demək istəmirəm ki, miting keçirilməməliydi və yaxud bütün bunlara görə biz miting keçirilməliyik. Sadəcə olaraq, bütün müxalifət gərək qarşısına qoyulan məsələləri düzgün əməlli müzakirə edə bilsin. Kiminsə bugün qəhrəman olması üçün digərlərə əzab çəkməməlidir. Amma kifayət qədər də hal-hazırda məhbusda olan insanlar var. Onlar günahsızdır. Əksər o deyilən məhbusların çoxu günahsızdır. Nardaran məsələləri ilə bağlı kifayət qədər də insanlar günahsız həbs olunmuşdur. Yəni, belə deyək ki, qurunun oduna, yaşın oduna quru da yanmışdır. Onların müəyyən qism azadlığa buraxıldı və yəqin ki, buraxılmaqda davam edəcək. İstənilən halda Azərbaycan hakimiyyətindən baş ucalığa gətirmir ki, insanları müxtəlif bahanələrlə, saxta ittihamlarla həbsə atsın və sonra onlardan bir alver vasitəsi kimi istifadə edib onları yazarlığa buraxsın ya da ki, həbsxanada saxlasın. Bu, yaratmaz bir siyasətdir və düşünürəm ki, eyni zamanda iqtidar nə qədər yaratmaz bir siyasət aparırsa, aparsın, müxalifət heç bir zaman siyasi məhbuslar üzərindən siyasi alver predmeti aparmamalıdır. Amma mən hal-hazırda bunun demək konturlarını görürəm. Son vaxtlarda Qərb mətbuatında Azərbaycan hakimiyyətinə bağlı kəskin yazılar ortaya çıxdı, 3 milyarda yaxın offshore hesablara köçürmə. Bununla bağlı münasibətlər, bu Azərbaycan imicinə xətər yetirə bilər mi? Nə yetirə bilər? Azərbaycan imicinə təbii ki, xətər yetirib. Azərbaycanın imicinə nə zaman xətər yetirilməyib ki? Məsələ tək bu 3 milyardda deyil, bundan qabaq da beynəlxalq bankla bağlı məsələlərdə gəh 9 milyard, gəh 14 milyard məsələsi gündəmə gəlmişdi. Ümumiyyətlə, Azərbaycanda uğurluğun məsələsi nə zaman qapanıb ki, nə zaman bununla bağlı yazılmayıb ki? Və hər kəs bilir ki, Azərbaycanda yüksək seviyyədə çox böyük korrupsiya faktları var. Və məsələ burasındadır ki, bu korrupsiya faktları da hakimiyyətin özü də təqsib etmir. Amma burada bir digər məsələlərə də nəzər salmalıyıq. Hər kəs deyir, yəni, burada deyirik, təbii ki, Azərbaycan hakimiyyəti korrupsiyonir bir hakimiyyətdir, kifayət qədər korrupsiya hallarına yol verir, özü də bunu təqsib etmir. Amma bununla bərabər, ümumiyyətlə, Azərbaycan hakimiyyətinin Azərbaycan xalqına məxsus olan pullardan lobbiçilik vasitəsilə istifadə etməsinə səbəbi nədir? Bax, burada bir sual meydana çıxır. Tək burada Azərbaycanın pullarının xaricdə yuyulmasına, Azərbaycan pullarının xaricdəki lobbi təşkilatlarına ötürülməsində tək iqtidar günahkar deyil. Biz müxalifət olaraq da günahkarıq. Mən bununla bağlı bir fikir söyləmişdim, yenə də o fikrimi təkrar etmək istəyirəm. Mən düşünürəm ki, Azərbaycanda ümumiyyətlə danışıqlar qapısı qapanmayıb. Biz Azərbaycan müxalifəti olaraq ola bilsin ki, ciddi cəhdlə, sidq ürəklə, bütün potensialdan istifadə edərək Azərbaycan hakimiyyəti ilə danışıqlar aparmaq istəməmişik. Onlarla bir razılığa gələrdik ki, Azərbaycanın daxili problemlərini, siz deyirsiniz ki, xaricə çıxarmayaq, çıxarmayaq. Azərbaycanın daxili problemlərini daxildə həll edək. Şərtimiz budur, biz müəyyən time-out götürürük. Bu time-out çərçivəsində sakit dayanırıq, amma siz müəyyən siyasi problemləri həll edin. Oturaq, müzakirə edək. Amma biz nə etmişik? Biz əgər siyasi hakimiyyət, indiki iqtidar pulla siyasi dəstək almaq yolunu tutubsa, biz müxalifət olaraq əlimizdə olan imkanlar çərçivəsində onlardan siyasi dəstək qazanmağa çalışmışıq, donoslar ötürmüşük, hakimiyyətin üzərinə daha çox gəlmələrini istəmişik, sanksiyalar tələb etmişik, Azərbaycan hakimiyyətinin adlarının qara siyahıya salınmasını, onların çıxdaş edilməsini, onların hakimiyyətdən getməsini, ümumiyyətlə, müxtəlif yollarla Azərbaycan hakimiyyətini iqtidarından məhrum etmək yollarını aramışıq və qərbi inandırmaq istəmişik ki, onlar bunu etməlidir. Hakimiyyət bundan qorxuya düşüb və həmin pullardan istifadə edərək hakimiyyətini saxlamaq istəyib. Demək, burada təkcə iqtidar yox, həm də biz özümüz günahkar müəyyən məsələdə hiss etməliyik. Çünki biz onların üzərinə getmişik, onlar da özlərini saxlamaq üçün bu yolu seçiblər. İstəyəndən halda mən düşünürəm ki, Azərbaycanın daxili problemlərini özümüz içəridə həll edə bilərdik və bununla bağlı bizim təklifimiz olacaq. Təklifimiz olub, yenə də demək istəyirik ki,
hakimiyyətlə müəyyən danışıqlar olmalıdır. Biz onlara vaxt verməliyik. Vaxt çərçivəsində biz heç bir addım atmırıq, amma hakimiyyət də ölkənin daxili siyasi və məhbus problemlərini tamamən həll etməlidir. Əgər həmin çərçivədə həll etmirsə, biz onu artıq onda xalqa da müraciət edirik, insanlara da müraciət edirik, hakimiyyətə müraciət edirik ki, bizim qapılarımız artıq üzümüzə açıldı. Biz bütün daxili nə etmək olardısa onların hamısını etdik, amma siz razılaşmadınız. Bizdən küsməyin, özünüzdən küsün. Sizcə ölkədə demokratik dəyişiklik üçün azad məhkəmə vacibdir, yoxsa demokratik seçkilər? Hər ikisi vacibdir. Təbii ki, əgər demokratik, azad demokratik seçki keçirilmirsə, azad demokratik seçki keçirilirsə və məhkəmə azad deyilsə, məhkəmə qaldırılan iddialarından imtina edəcək və seçkinin doğru-düzgün keçirildiyini deyəcək. Əgər məhkəmə dürüstdürsə və seçki məhkəmə dürüstdürsə, seçki saxtalaşdırılırsa, demək hakimiyyət yenə də məhkəmələrə müəyyən təzyiqlər göstərə biləcək. Bunlar bir-birindən ayrı məfhumlar deyil. Ümumiyyətlə, mən düşünürəm ki, hər ikisi vacibdir, amma istənilən halda məhkəmələrin azad olması müəyyən mənada, bəlkə də bir dəfə yox, ikinci cəhddən seçkilərin azad keçirilməsində müəyyən bir imkanlar yarada bilərdi. Məsələn, götürək Nigeriyanı. Nigeriyada məhkəmə seçkilərin nəticələrini ləğv etdi. İndi bizim üçün çox qəribə bir haldır ki, Afrika bir, deyək ki, vəhşi bir ölkədir, yaxud demokratiyası olmayan bir ölkədir, iqtisadiyyatı inkişaf etməyən bir məkandır. Afrika bir təlatümlər məskənidir. Amma artıq kifayət qədər, yəni ki, demokratiya çatmış bir səviyyəyə yüksəlib və məhkəmə mövcud prezidentin seçkilərini ləğv edir və ikinci seçkilər keçirir. Təbii ki, məhkəmənin rolu danılmazdır. Qazi bəy, çox sağ ol, sağ olun. Təşəkkür edirəm.